Məqalə Cənnətə aparan 6 xislət. Məqalə müəllifi Mədinə İslam Universitetinin tələbəsi Elçin Şunqarov. İstifadə olunan mənbə Şeyx Əbdürrazzaq Əl-Bədrin Əl-Fəvaid Əl-Mənsura kitabı. Rəhimli və mərhəmətli Allahın adı ilə. Hər kəsə məlum olduğu kimi, insanlar arasında, dünyəvi işlərdə, ticarət məsələlərində, zəmanət sözünə böyük eytimad var. İnsanların düşüncəsində zəmanəti olan bir malın dəyəri daha çoxdur. Zəmanəti olmayan bir mal isə belə deyildir. Bu da insanların zəmanəti olan bir işə eytimadlarının güclü olmasını bir daha təsdiq edir. Eyni zamanda zəmanət verən etibarlı, güvənilən, doğru danışan biri olarsa, insanların ona güvənin daha çox olur və ona rahatlıqla etibar edirlər. Belə olan bir halda zəmanət verən Allahın elçisi, Allahın salavatı və salamı onun üzərinə olsun. Olarsa necə? Hansı ki, ən doğru danışandır. Hansı ki, öz nəfsindən danışmır, onun danışdığı anca vəhidir. Zəmanət verilən isə genişliyi yer və göy edər olan, içərisində heç bir gözün görmədiyi, heç bir qulağın duymadığı və heç bir bəşərin ağlına belə gəlməyən neymətlər olarsa necə? Həmçinin zəmanət üçün tələb olunan işlər çox asan, rahat və heç bir çətinlik və əzm tələb etməyən işlər olarsa necə? Allah sizləri qorusun, indi isə bu əzəmətli dəlil haqqında düşünün. Ubad ibn Səmit, Allah ona razı olsun, Allah elçisinin, Allahın salavatı və salamı onun üzərinə olsun, belə dediyini rəvayət edir. Mənə özünüz haqqında 6 işə zəmanət verin, mən də sizə cənnəti zəmanət verim. Danışdığınız zaman doğru danışın, vəd verdiyiniz zaman vədinizə əməl edin. Sizə bir əmanət verildiyi zaman əmanəti sahibinə qaytarın. Ayıb yerlərinizi haramdan qoruyun. Gözlərinizi harama baxmaqdan çevirin. Əllərinizi də kiməsə əziyyət verməkdən saxlayın. Hədis İmam Əhmədin kitabında keçir, Şeyh Əlbəni Həsən olduğunu bildirib. Həqiqətən bu zəmanətə qarşı zəmanət vəfaya qarşı vəfadır. Mənə özünüz haqqında 6 işi zəmanət verin, mən də sizə cənnəti zəmanət verim. Əməllərdən rahat olan 6 əməl, xeyir qapılarından olan çox yüngül və rahat işlər. Kim bunları həyatında tətbiq edərsə və ölənə qədər qoruyub saxlayarsa, cənnət ona zəmanət olunub. Uca Allah buyurur, cənnət müttəqilərə yaxınlaşdırılacaq, onlardan uzaqda olmayacaqdır. Budur sizə vəd edilən cənnət. O, hər bir tövbə edib Allaha üz tutan, onun əmrinə riayət edən, mərhəmətli Allahdan onu görmədən qorxan və Allaha yönəlmiş qəlblə gələn kimsələr üçündür. Ora sağ-salamat daxil olun. Bu, əbədiyyət günüdür. Orada onlar üçün istədikləri hər şey hazırlanmışdır. Üstəlik, hüzurumuzda bundan da artığı Allahı görmək vardır. Qaf surəsi 31-35-ci ayələr. Birinci xislət danışdığı zaman doğru danışmaqdır. Mömin danışdığı zaman doğru danışar. Heç vaxt ona yalan nisbət olunmaz. Mömin doğruluğu həyatında o qədər qoruyub saxlayar ki, bu əməli onu cənnətə aparır. Hədisdə belə gəlir, sizə doğruluğu əmr edirəm. Həqiqətən doğruluq yaxşılığa, yaxşılıq isə cənnətə yönəldər. Bir kişi doğru danışma o qədər davam edər ki, sonunda Allah qatında doğru danışanlardan yazılar. Buxarədə keçən hədisdir 6094 nömrə və Müslimdə 2608 nömrə. İkinci xislət əhdə vəfa göstərməkdir. Əhd verdiyin zaman onu yerinə yetirməkdir. Bu da möminlərin sifətlərindən və müttəqilərin əlamətlərindəndir. Üçüncü xislət əmanəti sahibinə qaytarmaqdır. Bu da uca Allahın onu yerinə yetirənləri təriflədiyi ən əzəmətli əxlaq nümunələrindəndir. Həmçinin imanın kamilindən və İslamın gözəlliyindəndir. Hədisdə gəldiyi kimi, mömin insanların ona canlarını və mallarını etibar etdikləri şəxsdir. İbn Məcədə keçən hədisdir, 3934 nömrəli, Şeyx Əlbəni səhih olduğunu bildirib. Dördüncü xislət,
insanın öz ayıb yerlərini haramlara düşməkdən qorumasıdır. Uca Allah belə buyurur. O kəslərdir ki, öz cinsi orqanlarını həmişə qoruyurlar. Zövcələri və sahib olduqları cariyələr istisnadır. Onlar buna görə heç qınamazlar. Bundan artığına can atanlarsa, həddi aşanlardır. Əl-Muminun surəsi 5-7-ci ayələr. İnsanın cinsi orqanlarını qorumağı, nəsillərin qorunub saxlanılması, nəsəblərin mühafizə edilməsi, cəmiyyətin xəstəlik və bəlalardan salamat qalması üçündür. 5-ci xislət gözü haramlara baxmaqdan qorumaqdır. Uca Allah belə buyurur. Mömin kişilərə de ki, harama baxmayıb gözlərini aşağı diksinlər və cinsiyyət üzlərini zinadan qorusunlar. Bu onlar üçün daha təmiz olar. Şübhəsiz ki, Allah onların nə etdiklərindən xəbərdardır. Mömin qadınlara da de ki, harama baxmayıb gözlərini aşağı diksinlər və cinsiyyət üzlərini zinadan qorusunlar. Ən-Nur surəsi 30-31-ci ayələr. 6-cı xislət əli saxlamaqdır və ya insanlara qarşı əziyyət verməkdən çəkinmək və ya onlarla pis rəftar etməməkdir. Əgər insan başqalarına əziyyət verməkdən çəkinərsə, bu onun gözəl əxlaq və ədəb sahibi olmasına dəlalət edir. Bunlar cənnətə aparan aydın və asan olan yollardır. Gərək ölüm bizə gəlmədən öncə bu xeyirləri artıraq. Uca Allah bizləri bu əməllərə müvəffəq etsin, sonda aləmlərin Rəbbi olan Allaha həmd olsun.